Bəli, dəyərli dostlar, Teleməkanın ən baxımlı, ən ləziz, ən dadlı və ən reytingli mətbəx verilişində Nuş olsun milli mətbəxlə efirdədir. Harda? Lavaşda. Mən sevdiyim yeməklərdən danışıram və o yeməklərdə ən çox, ən dadlı kim hazırlayırsa, bax, onları bugün çəkirik. Bugün də ən çox sevdiyim salatları hazırlayan Mimozanı ekskluziv hazırlayır, çox qəşəng hazırlayır. Yəni, heç bir yerdə onu o dadda, o ləzzətdə mən onu dada bilmirəm, yiyə bilmirəm. O mənə o qədər ləzzət edmir. O Staliçini bambaşqa ləzzətdə hazırlayır. Hələ fərqli salatlar da var ki, misal üçün Staliçini, Mimozada bunu çox görmüşsünüz. Amma bəzi salatlar da var ki, o salatları heç vaxt heç yerdə görməmişsiniz. Və bu salatları bugün bizə Xatirə xanım bax təqdim edəcək. Xatirə xanım, xoş gördük. Xoş gəlmiş. Necəsiz Xatirə xanım? Çox sağ olun, yaxşı olun. Mən hər kəsə sizin salatlarınızı tərifləyirəm. Çünki həqiqətən də bambaşqa ləzzətdədir, bambaşqa dadlardır. Və o salatları elə hazırlayırsınız ki, onun incə dadı, o mayonesin pütdüyü bilinmir, o ingredientlərin tam olaraq vitamini, tərkibi öz tərkibində saxlanıldığı necə lazımsa hiss olunur. Ona görə də, bax, bugün də Xatirə xanım bizi üçün nələr hazırlayır? Rafaella salatı, sonra? Sezar salatı hazırlayır. Əhsən. Və başlayaq, birinci Rafaelladan başlayaq. Niyə məhz Rafaella? Yəni, kokos oğuntusu var, deyəmək? Yoxdur, Rafaella oxşarlığı qozla birlikdə. Başlayaq o zaman bunu hazırlamasına. Bunun hazırlanması üçün bizə nələr lazımdır? Filet, toyuq filesi. Toyuq filesi, bişirilmiş və didilmiş. Aha. Yumurta ağı, sarımsaq. Hollar pendiri, yumurta. Yumurta, bişmiş yumurta, ağlı, sarılı. Yox, sarı yox, ağ. Yalnız ağı. Bəli. Aha. Bir də qoz ləfəsi. Hədisə 100 qram filet. Blenderdən keçirəcəyik bunu. Sonra yumurtanın ağını. Pişmiş yumurtanın ağını. Pişmiş yumurtanın ağı 100 qram pişmiş toyuq filesi, boz ləfəsi əlavə olacaq. Bir dənə? Qalan sıx pendir, sarımsaq. Mən bunu sürkezdən keçirdirəm. Sarımsağı xırdaladıq, 2 diş sarımsaq. Sonra 100 qram toyuq filesi, bir dənə toyuq filesi. 50 qram pendir. Bəsdir? Bəsdir. 50 qram toyuq filesi. Hollar pendiri sürtkəcdən keçirilmiş. Biraz duz əlavə edirik. Sonra? Biraz yox. Biçimliyi də biraz dedikdəki biçimliyi. Bir də qoz. Bir də qoz ləfəsi. Qırdalanmış qoz ləfəsi. Lavaş komandası biraz utancaqdır Xatirə xanımda, Elərim Alstada, Pərviz edin, Pərviz də gəlmədi, utancaqdırlar. Amma mən bu Rafaella salatının açıqlamasını verirəm. Niyə məhz Rafaella oldu? Bizim Lavaş komandası, ümumiyyətlə bizim aşbazlarımız, Rafael Coşkunu çox sevir və Coşkunun yox məhz Rafaelin şərəfinə Rafaella salatını hazırladı. Bax, Rafaella salatı, amma bunu Rafael yox, Coşkun yeyəcək. Bu da bizim Rafael. Rafaella salatı. Köksüz də ki, bizim bir günümüz olmadı. Məşhur o Sezar salatını da bugün sosu ilə birlikdə tam qaydasına hazırlayırıq. Xatirə xanım, nə lazımdır sosuna? Lazımdır sosa, anços. Anços balığı. Bəli, kapersi. Anços balığı, bax, budur, kapers. Anços nə qədər? Bir paçka. 1 qram olur belə, içərisində 8 dənə olur. 300 qram mayonez üçün. Əlavə eləyək bura. Dediyəcəm bir-bir əlavə edək. Yağı ilə birlikdə əlavə edək. Kapers nə qədər? 5-10 dənə. 10 dənə kapers. Parmizan pendir. 50 qram parmizan pendir əlavə edək. 300 qram da mayonez. Bunu blenderlə qarışdırırıq. Bir dənə pomidor doğruyuruq. Soyulmuş qabığı, soyulmuş pomidor əlavə edirik. Sonra sarımsaq. 4 diş sarımsaq. Balacaqlar, ona görə. 4 diş
İyi çox gəlməz. Yox, çox deyil. Çünki iri dişdi ya həm də. Bunu hazırlayırıq, blenderdən keçiririk. Oreqanı. Oreqanı belə. Əlavə edirik. Bir çay qaşıq oreqanı. Aha. Soya sos. Soya sos. Keçin qırağa. Nə qədər ki, mənim üstümü batırmayıb. Aba, var, bilirdim hələ. Hə, soya sos nə qədər əlavə edirik? Bir iki xoray qaşığı. Bəli. Aha, iki xoray qaşığı soya sos, bir də duru yağ. Üç xoray qaşığı. Aha, duru yağı da əlavə edirik. Bunu blenderlə siz qarışdırırsınız. Siz bunu qəşən blenderlə qarışdırın. Mən də keçirəm bizim Nəzakət xanımın yanına. Çünki Nəzakət xanımın da qəşən çörəkləri var. Deyir ki, gəl əvvəlcə onu xəmirini yoğuraq. Xəmirlər gəlsin, ondan sonra keçirik onları təndirə yapıb bişirməyə. Yeməklərin də bir sirri var ki, o da möcüzə yağlarındadır. Bizim baş sponsorumuz olan kərə ətində kərə ləzzəti möcüzə yağları ilə hazırlanmış bütün yeməklərin dadı, ləzzəti bambaşqa olur. Yeməklərə özünə məxsus, xüsusi ləzzəti, xüsusi dadı ilə yanaşı, həm də keyfiyyətində keyfiyyətlə qatır. Bu keyfiyyətlər isə oradakı vitaminlərdir ki, xolesterolun sıfır olması, vitaminlərin bol olması yeməklərimizi daha da ləzzətli edir. Rahatlıqla bu yağlardan istifadə edirik. Çünki xoşa gəlməz qoxusu yoxdur, xolesterolu yoxdur, vitaminləri çoxdur. Təşəkkürlər bizim baş sponsorumuz olan möcüzə yağlarına. Və təşəkkürlər Oba Market-ə. Oba Market-də gün ərzində istifadə edəcəyimiz 700 adda bütün məhsullar vardır. Məhsulların hər biri yüksək keyfiyyətdədir. Çünki bütün bunların hamısı məşhur brend markaların məhsullardır. Sadəcə olaraq Oba Market bu məhsulları xam malını alır və öz brend adı altında satışa buraxır. Bu zamanda qiymətlər avtomatik olaraq aşağı düşür. Təşəkkürlər Oba Market-ə. Təşəkkürlər Dulce Nutrition-a, hər zaman bizim sağlamlığımızı düşünən Dulce Nutrition-ın məhsulları var ki, məhsullardan Dulce Detox-dan Dulce Börün, bax bizdədir. Dulce Detox-dan danışım ki, çirkli ətraf mühit, zəhərli hava, gündəlik qəbul etdiyimiz qida məhsulları tərkibində xeyli sayda toksinlər daşıyır. Bu da orqanizmə mənfi təsirsiz ötüşmür. Tamamilə bitki tərkibli Dulce Detox qaraciyərimizin etibarlı müdafiəsini təmin edir. Qaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus bölməsi üzrə tədris aparır. Digəri isə İngilis bölməsi üzrə fəaliyyət göstərir. Qaspi Uşaq Bağçalarının yeni filialları olan Nəsimi və Əhmədli filiallarında qruplara qeydiyyat davam edir. Ünvan Yusif Vəzir Çəmən Zəminli 11F, telefon nömrələri 012-565-5893-dür. Əhmədli filialı isə Əhmədli küçəsi 9F41C-də yerləşir və telefon nömrələri 012-370-74-08 və 073-370-74-08-dir. Təşəkkürlər bizim tarla. Bax, belə badımcan kürüsü də var ki, evə gəlirik, hazır yeməyimiz olmayanda birbaşa badımcan kürüsündən bu bankanı qəşəyən açırıq, necə lazımdırsa bunu nuş edirik. Xüsusi reseptura ilə hazırlanan, bizim tarla kürüsünə xas olan üsulla hazırlanmış bu kürü əvəz olunmaz bir dada ətrə sahibdir. Ürəyiniz fərqli dad istəyirsə, o zaman bizim tarla kürüsündən dadın. Nur çörəyi apar adlanan qədim italyan texnologiyası ilə hazırlanır. Yoğrulma üçün nəzərdə tutulmuş unun 70%-i öncədən 3 saat ərzində acıdılır. Bu da öz növbəsində təbii vitaminlərin və turşuların yaranmasına gətirib çıxarır. Təbii acıtma xəmirin qabartma gücünü artırır. Üstünlükləri mayadan 3 dəfə az istifadə olunur, kimyasal qida əlavələrindən istifadə edilmir, uzun müddət yumuşaq qalır və bıçaqla kəsildiyi də ovxalanmır, nur çörəyindən istifadə edərkən mədədə köp və ağırlıq yaranmır, gigiyenik kağızlarda qablaşdırılması çörəyin uzun müddət təravətdə qalmasını təmin edir. Xoş gördük, Nəzakət xanım. Xoş gününüzə gələk, həmişə siz gələsiniz. Təşəkkürlər. Hamını salamlayıram. Çox sağ olun. Tamaşaçılara da salamlayıram. Bizə lazımdır bu çörəklərin dəsturları. Çörəyi necə hazırlamaq olar? Evdə necə edirik? Başlayaq birinci qara çörəkdən, yoxsa dağlı çörəkdən? Qara çörəyə başlayaq. Qara çörəkdən. Biz qara çörəyə elə bil ki, mən nə qədərdir ölçsün deyim. Miqdarlarını, aha. Bəl, elə bil 700 qram qara un. 700 İkinci növ un. Bəl. 700 qram ikinci növ unlar, aha. 700 qram kəpək. 700 qram kəpək. Buğdanın qabığını. Aha. Bir də 500 qram da ağın qatdan buna. Sonra buna qatılır 700-600 qram kişiş toxumu.
600 qram keşniş toxumu? Bəli, hamısını da özüm seçmişəm. Onun bir də görsün, içində zəhərli alaq otlarının bir də toxumları olar. Ona görə həmişə onu birinci təmizləyəm. 600 qram, deməli, günə baxar, 600 qram da keşniş toxumu. 300 qram keşniş toxumu. 300 qram keşniş toxumu, 600 qram günə baxar. Aha, 150 qram. 150 qram da küncüz vururam. 150 qram küncüz. Bu elə bir tamlı, dadlı olsun deyin. Bu da yenə ətrini gətir. Sonra 200 qram sütdür. Mən elə əlavə edəcəm mi? Hansını? Südü buna, ona görə biz vururuq ki, bu kövrək olsun. Yağ da yumuşalır. Eyni qaydada elə bir qədər 200 qram sirkə əlavə edirəm. Alma sirkəsi? Üzüm sirkəsi olar, alma sirkəsi. Yəni, onun heç bir fərqi yoxdur. Bir də buna maya vururam 25 qram. Yaş maya? Yaş maya. Onu unlamısınız. Bunu elə ki, əvvəl ovalayıram ki, yəni o xəmrin içində düyürlənməsin. Tam həll olsun. Düyürlənməsin. Bir də orada mən dəhləyə nəsə sirop gördüm. Bir də duzla vururam 120 qram da buna, bax bu ölçüdə olanda buna 120 qram duz bəs eləyir. Bəs onun içərisindəki su nə idi? Onun suyu elə bir əlavə tömüşdüm əvvəldən. Çəkmişdim bu xəmrin. Bunu elə bir bəlkə xəmir yoğurulur. Aralarında o kişiş toxumdur, simiş qələfəsidir, çox maraqlı görünür. O ki, çörəyi doğruysan, həm də o yeyildikcə, tadında da qəşəngdir. Hə, çox tamlı qəşəng olur, həm də elə ləpə yiyirsən, ləpəli çörək kimi. Xəmiri qoyuruq, xəmir gəlsin. Bu müddət ərzində də biz keçirik Xatirə xanımın yanına o salatı tamamlamaq üçün. Sezar salatına. Sezar salatının sosunu əvvəlcə hazır elədik və onu necə hazır elədi Xatirə xanım? Bir dənə onu təkrar eləsin. Mayonez 200 qram. Bir paçka kap, ançoz. 10 dənə kapersi. Sonra 3 diş sarımsa. Bir dənə pomidor. Blenderdən keçirdim. Sezar salatımız da hazırdır. Bax, bu da bizim Sezar salatımız. Rafaella salatı hazır, Sezar salatı hazır və indi də keçirəm çörəklərin yanına. Dağlı çörəyi ilə təndir çörəyin fərqi nədir? Dağlı çörəyinin fərqi odur ki, bax, təndir çörəyini həmişə biraz suyunu bol eləyirik, biraz ki, onun qəsəmələri sıyıq olsun. Amma dağlı çörəyinin fərqi ondadır ki, bunun biraz xəmirin bərk olur ki, o formada qalsın yəni. İndi bu dəqiqə mən indi hazırlamışam bir gündə sizin üçün dağlı çörəyini, bunun altına duzlu su vururam. Dağlı çörəyin xəmiri necə yoğurulur? Bərk yoğurulur. Yəni yenə duz, su, maya. Duz, su, maya. Yalnız duz, su, mayadan ibarətdir. 1 kilogram bunlar nə qədər maya? İndi o, elə bir ki, elə ölçüklə götürməmişəm olmalına elə. Gözü yarı götürmüşsünüz. Təxminən qaşığına nə qədər qaşıq? Elə bir, bir çay qaşığı 1 kiloya bəs eləyir, yəni yaş maya. Aha, üstündən də barmağın ucu ilə bax, belə qəşək aparırıq. Bir də çörək otu, ağ küncüt vururam. Qarışıqı. Siz bilirsiniz ki, qara çörək otu... İndi qalır bunu təndirə yapmaq. Ağa, bilirsiniz ki, qara çörək otu insanın üçün nə qədər xeyirlidir. Bəli. Çörəklərimiz hazır, əşəyin dağlı çörəyi. Nuş olsun. Özlə, əhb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 
həqiqətən o közün, oradakı odunun dadı, odunun ətri. Bu çörəyi tam öz ağışına alıb. Bir çörəyi ver çörəkçiyə, birini də üstündə. Çox sağ olun.